Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Santay rəskarları için növbəti bağlamamızı təqdim edirik. Burada videonun adından gördüğünüz gibi həsr çanta olmalıdır. Hə, bu da bizim çantamız. Həsrin artıq iyi ətri götürüb buranı. Həsr özünə məxsus ətri var. Doğrudan da əsl həsr çantadır. Göy qurşağı çeşidi ilə, yəni rəngləri gördüyünüz kimi göy qurşağını xatırladır və keyfiyyəti yaxşı görünür. Sepi yenə yaxşı görünür. İçərisində də gördüyünüz kimi bizə Çin havasını göndəriblər. Bunun bu hava yastığının hesabına bağlama bizə rahat bu vəziyyətdə köpmüş halda gəlib çatıb. İçərisinə nəzər salaq. İçərisi gözəl çiçəkli parçadan ibarətdir və bir ədəd də cibi var. Bu da bağı. Bağının uzunluğu belə əldə tutmağa rahat, həmçinin çiyindən asmağa. Bu da ki, rütubəti özünə çəkən. Bu sepi rahat açılıb bağlanır. Yaxından göstərək həsrin quruluşuna, toxunuşuna. Çox göz oxşayır, maraqlıdır, əsl yayınmalıdır və həm yayın, həm də ki, ətrafdakılarımızı heyrətləndirməyin malı. Bəyənləsi bir çantadır. Həm də rahat, tam bütöv şəkildə gəlib çatıb, xəsarətsiz. Ona görə də satıcını müsbət qiymətləndirməyinə dəyər. Əgər belə yaxud digər hər hansı bir çanta yaxud hər hansı bir malı gətirmək istəyirsinizsə və bu işdə çətinliyiniz varsa, bizə müraciət eləyə bilərsiniz. Bütün əlimizdən gələn köməkliyi göstərməyə hazırıq. Sağ olun, Allah amanında.